Mərkəzi Elmi Kitabxanada Xocalı soyqırımının 30-cu il dönümünə həsr olunan tədbir keçirilib. Öncə Xocalı soyqırımında o cümlədən vətən uğrunda şəhid olan oğullarımızın əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbirdə çıxış edən MEK-in baş direktoru Profesor Məmməd Əliyev 1992-ci il fevralın 26-sına keçən gecə Ermənistan silahlı qüvvələrinin bütün beynəlxalq hüquq normalarını pozaraq Xocalıya ağır hərbi texnika yeritdiyini, şəhərin əhalisinə qarşı misli görünməmiş qəddarlıqla divan tutduğunu diqqətə çatdırıb. Qeyd olunub ki, Ulu Öndər Heydər Əliyevin rəhbərliyi dövründə Xocalı soyqırımının dünyaya tanıdılması istiqamətində ciddi addımlar atılıb, geniş miqyaslı tədbirlər həyata keçirilib. Bu qanlı faciənin soyqırma aktı kimi tanınması istiqamətində görülən silsilə tədbirlərin davamı olaraq Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın və fondun vitse prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Xocalıya Ədalət Beynəlxalq kampaniyası bu soyqırımın təkcə xalqımıza qarşı deyil, bütövlükdə insanlığa, bəşəriyyətə yönələn ən ağır cinayətlərdən biri kimi tanıdılması baxımından yüksək qiymətə layiqdir. AMEYA'nın vitse prezidenti vəzifələrini icra edən Şərqşünaslıq İnstitutunun baş direktoru Akademik Gövhər Baxşəliyeva erməni hərbi birləşmələrinin yerli əhaliyə qarşı törətdiyi cinayətlər haqqında faktları diqqətə çatdırıb. Akademik bildirib ki, dövlətimizin səyi şəxsən prezident İlham Əliyevin mahir diplomatiyası sayəsində artıq dünya Xocalı həqiqətlərini etiraf eləməyə başlayır. Cənab prezidentimizin ətrafında bir yumruq tək birləşərək qalib gələn xalq olaraq bu qan yaddaşımız Xocalı soyqırımını heç zaman unutmamalı, gələcək nəsillərə təbliğ etməliyik deyə millət vəkili Jalə Əhmədova çıxışı zamanı bildirib. Tədbirdə iştirak edən Azərbaycanın milli qəhrəmanı şəhid general-mayor Polad Həşimovun anası Səmayə xanım çıxışı zamanı bildirib ki, Xocalı faciəsi qəlbimizin daim sızlayan yarasıdır. Heç kəs bizim ürəyimizdəki həmin yanğını anlaya bilməz. Xocalı faciəsinin canlı şahidi Dürdanə Ağayeva faciə günü və faciə sonrası yaşadığı, yaddaşına həkk olunmuş dəhşətli anları tədbir iştirakçılarının nəzərinə çatdırıb. Çıxışçı Xocalı soyqırımı zamanı Azərbaycan qızının, qadınının ümumən bir insanın başına gətirilən dəhşətlərdən faktlarla söhbət açmaqla ermənilərin iç üzünü, qəsbkarlığını, qəddarlığını bir daha vurğulayıb. O, işğalçı Ermənistan tərəfindən törədilən bu dəhşətli cinayətləri dünya ictimaiyyətinə daha geniş çatdırmaq üçün yaşadığı acı dolu anları qələmə alaraq kitablar şəklində çap etdirib və müəllifi olduğu həmin kitabları MEK-ə hədiyyə edib. Xocalı sakinləri Mehriban Əliyeva, Mürvət Məmmədov həmin gecənin canlı şahidləri olaraq üzərindən 30 il keçməsinə baxmayaraq erməni terrorçuları tərəfindən törədilən o dəhşətli anları bugünkü kimi xatırladıqlarını qeyd ediblər. Şəhid Əli Zamin Mustafanın anası Ülviyə xanım, şairə Esmirə Günəş çıxışları zamanı vurğulayıblar ki, tariximizin qanlı səhifəsi olan Xocalı qətliamı xalqımızın mübarizə əzmini daha da möhkəmləndirib. Tədbirdə erməni vandalizmini faktlarla, sənədlərlə ortaya qoyan Xocalı Bir Millətin Kədəri adlı sənədli film nümayiş etdirilib, mövzu ilə əlaqədar MEK-in fondlarında qorunan nəşrlərdən və fotolardan ibarət sərgiyə baxış keçirilib.